Şou məkan və virtual həyat verilişlərinin ilk buraxılışlarında səhhətində problem olan Nazim Pişyari bu gün sağlamlığına qovuşub. Sənətçi ilk dəfə 5 aylıq nəvəsi ilə bağlı həssas məqamları bizimlə bölüşüb. 50 yaşında yubiley ilində ilk solo konsertini verəcəyini deyən müğənni qollarını çırmalayıb işə başlayıb. Yeni mahnılar yazdırıb, ilk solo konsertinə hazırlaşan müğənni nəhayət ki, sevənləri önündə böyük bir hesabat proqramı ilə çıxış edəcək. Yeni mahnıların üzərində də işlər gedir. Nəyə görə ki? Çünki qabaqda mənim solo konsertim olacaq. Nəhayət ki, ilk solo konsertim olacaq. Ciddi hazırlaşıram bu konsertə, çünki təsəvvür edin ki, 50 yaşına çatmışam, hələ mən solo konsertə çox verməmişəm və bu bir hesabat xarakteri daşıyacaq. Ad günüm avqust ayının 26-sındadır, qız bürcündənəm, meymun ilindən. Amma mən bunu planlaşıram, hardasa sentyabrın axırları, oktyabrın əvvəlləri, bax belə. Ömür ötür keçir, aramadan heç bilmirsən bəlkə, yoxam varam, yalnız səni arzulanam, səndən nigaranam. Faytoncu Nazim nəvəsinin dünyaya gəldiyini mediadan gizlətsə də, ilk dəfə bu haqda şou məkana danışdı. Bu arada qeyd edim ki, əslində Nazim məlumi barədə danışmağı sevmir, amma mən istəyirəm onu təbrik edəyəm. Çünki əslində hər kəsdən gizlədib, amma artıq 5 aylıq nəvəsi var. Təbrik edirik. Xeyirli övlad olsun, əməli salih övlad olsun. Necədir ümumiyyətlə baba olmaq? Valla, deyirlər ki, nəvə şirindir, sonra nəsə, onu deyimlər çox... Övladdan şirindir deyirlər. Hə, belə bir söz dillənəm, övladda nəvə, dövlətdə dəvə. Hələ ki, 4 aylıq, yəni 5-ci aya keçir uşaq. Hələ anlaya bilmirəm, bu baba statusumunu mu deyim, ya baba titulumu deyim. Yəni, anlaya bilmirəm hələ ki, mən babayam. Yəqin ki, o uşaq üstümə qaçanda bəlkə onu da anlayaram ki, yəni babayam və bu da mənim nəvəmdir. Nazim Pişyari ilə olan geniş müsahibəni bu bazar saat 13-də şou məkan verilişində izləyə bilərsiniz.